Salam, hər vaxtınız xeyir olsun. Mən Roza. Sizə günümüzün ən aktual mövzularından danışmaq istəyirəm. Uşaqlıq yolunda olan sallanmalar, genişləmə, qanaxma və quruluq. Xanimlərdə doğuşdan sonra və yaxud ağırlıq qaldırdıqda, özünü güclə sallama və s. ayrı bu kimi hallarda uşaqlıq yolunda genişlənmələr, sallanma və əzələ boşalması ola bilər. Quruluq bu fiziologiya ilə bağlı bir şeydir və xod müxtəlif dərmanların qəbulundan və ya əlaqədə daha çox olduqdan sonra quruluq yaranı bilər ki, bu da çatlamalara və qana xəmalara səbəb ola bilər. Əziz xanımlar, sizdə də quruluq, qana xmal, uşaqlıq yolda genişlənmə və ya boşalma kimi problemlər varsa, sizə Lubromaxil gelə məsləhət görürük. Bu gel daraldıcı geldir və quruluğu tamamilə aradan qaldırır və eyni zamanda qanaxmanı da qarşısına almış olursunuz. Bunu da əlavə eləmək istəyirəm ki, burada adi qanaxmadan söhbət getmir. Hansı ki, adi qanaxmanın müalicəsi daha uzun müddətdir, ağrılı, iynə dərmanlı bir prosesdir. Siz sadəcə Levomaxin qeyni istifadə etməklə daxili nəmləndirmiş olursunuz. İstifadəsi isə çox sadədir. Əlaqədə olsasınız da, olmasanız da, bir gündən bir bunu daxili sprey şəklində istifadə edirsiniz. Əlaqədən öncə isə 1 saat əvvəl istifadə edirsiniz. Cəmi 25 manata yalnız çatdırmanı əldə edə bilərsiz. Sifariş vermək üçün aptekimizin nömrəsi aşağıda qeyd olunacaq. Sağ olun.